Zəngilanın Ağalı kəndində ilk dəfə əmək yarmarkası təşkil olunub. Böyük qayıdış proqramı çərçivəsində keçirilən yarmarkada dövlət və özəl sektordan 26 işə götürən iştirak edib. Tədbirdə qeyd edilib ki, işğaldan azad olunmuş ərazilərimizdə işə götürənlərin kadrlarla olan ehtiyaclarının ödənilməsi əsas məsələlərdəndir. Yarmarkada sakinlərə müxtəlif istiqamətlər üzrə 253 vakansiya təqdim olunub. İş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib, uyğun namizədlərin qeydiyyat aparılıb. Peşə hazırlığına müraciət elədim, kompüterlə bağlı. Bir də Azal şirkətinə tibb bacısı, köməkçisi yazıldım. İnşallah görək hansından cavab çıxacaq. İşlə bağlı vakansiya təklifi aldım. Razıyam, hər şey operativdir. Hamıya uğurlar. İnsanlar hamı yaxşı işlərlə təmin olunur.